xəbərimizə başlayırıq. Bugün Xocalı soyqırımının 30-cu il dönümüdür. Gəlin bir dəqiqəlik sükutla Xocalı faciəsinin qurbanlarının xatirəsini yad edək. Şəhid 487 nəfər şikəst olmuş, 1275 nəfər
səfərdin sakin qocalar, uşaqlar, qadınlar əsir götürülərək ağlasılmaz erməni zülmünə, təhqirlərə və həqarətlərə məruz qalmışlar. 150 nəfərin taleyi hələ də məlum deyildir. Şəhid olanların 106 nəfəri qadın, 63 nəfəri isə az yaşlı uşaqlar olmuşlar. Şikəstlərin 76 nəfəri yetkinlik dövrünə çatmamış oğlan və qızlardır. 8 ailə bütövlükdə məhv edilmiş, 24 uşaq hər iki valideyninə, 130 az yaşlı uşaq isə valideynlərinin birini itirmişdir. Şəhid olanların yalnız 335 nəfəri dəfn olunmuşdur. 20 nəfərin ayaqları soyuqdan qangren olmuş, 1000 nəfərdən artıq şəhər sakini müxtəlif dərəcəli bədən xəsarətləri almışdır. Xocalı şəhərinin adı bundan sonra Azərbaycan xalqının və dünyanın bütün namuslu adamlarının yaddaşında kədərli, matəmli bir gün kimi qalacaqdır. Erməni faşistlərinin törətdiyi qanlı cinayət, xalqımıza qarşı törədilmiş dəhşətli soyqırım günü kimi tarixə yazılmalıdır. Bu kədərli faciənin 30-cu il dönümü günündə Xocalı şəhidlərinin əziz xatirəsini bir daha yad edir, onlara Allahdan rəhmət diləyir, həlak olanların yaxınlarına, doğmalarına və bütün Azərbaycan xalqına bir daha dərin hüzünlə başsağlığı veririk. Başda cənab prezident, Ali Başkomandan İlham Əliyevin dəstəyi ilə milli ordumuzun ermənilərin hücumlarına cavab olaraq başladığı vətən müharibəsi xalqımızın 30 illik həsrətinə 44 gündə son qoydu. Hamılıqla qələbə günü, geri qaytarılmış torpaqları, düşmən tapdağından azad olunmuş tarixi günlərimizi unutmayaq. Cəbrayıl, 4 oktyabr 2020-ci il. Füzuli, 17 oktyabr 2020-ci il. Zəngilan, 20 oktyabr 2020-ci il. Qubadlı, 25 oktyabr 2020-ci il. Şuşa, 8 noyabr 2020-ci il. Xocavənd, 10 noyabr 2020-ci il. Xankəndi, 10 noyabr 2020-ci il. Xocalı, 10 noyabr 2020-ci il. Ağdam, 20 noyabr 2020-ci il. Kəlbəcər, 25 noyabr 2020-ci il. Laçın, 1 dekabr 2020-ci il. Duz bastılar yana, layla, xocalım layla, düşdüm gövrə banana, layla, xocalım layla. Namərdi kim çağırdı, göydə ölüm yağırdı, dinlər demək ağırdı. Layla, xocalım layla, dərdin kimi acı yox, ağrı var, əlacı yox, ağlamağa bacı yox. Layla, xocalım layla, dərdin kimi acı yox, ağrı var, əlacı yox, ağlamağa bacı yox. Cəllad, qaytar, qaytar mənim oğlumu.
kim alacak tabutumu çiğninə, kim qoyacaq məni qəbr evinə, qaytar mənim gözlərimin nurunu, cəllad qaytar, qaytar mənim qızımı, qaytar mənim avazımı, nazımı, kim baxacaq mənə əldən düşəndə, mən çəkəni çəkməsin heç düşməmdə, cəllad qaytar, qaytar mənim atamı, qaytar mənim ürəyimə ilhamı, mən də coşum, qalanım azadə, yetimlər tək əl atmayım dünyaya, cəllad qaytar, qaytar mənim babamı, qaytar mənim alınmayan qalamı, kimdən alım, deyin onun iyini, kim alacaq bərkidilmiş yaramı. Thank you.
Thank you.